Deməli, Putin onu da xatırlatdı ki, Azərbaycanda 300 rus dilli məktəb, eləcə də Rusiyanın aparıcı ali məktəblərinin filialları fəaliyyət göstərir və mən onu da xatırladıram ki, Niyə? Azərbaycanda nəyə görə rus dilində məktəblərin olması Putini maraqlandırır? Bax, məsələn, mən Azərbaycan vətəndaşıyam. Hansı xarici dili bilməyimin Putinin nəyinə lazımdır? Sənə nə lazımdır? Sənə nə də? Mən ərəb dilində danışıram, rus dilində danışıram, ingilis dilində. Sən niyə Azərbaycan vətəndaşlarının məhz rus dilində danışmasında belə maraqlısan? Mən Putinə sual verirəm. Elə Azərbaycan iqtidarına da sual verirəm. Nəyə görə Azərbaycan vətəndaşlarının rus dilində danışması Azərbaycan-Rusiya əlaqələrinin əsas şərtlərindən biridir? Niyə? Mən nəyə görə rus dilində danışmağın Putini belə maraqlandırır? Məsələn, mən heç maraqlandırır ki, Putin Azərbaycan dilində danışa bilir ya yox, və yaxud da türk dilində danışa bilir ya yox, və yaxud da Rusiyada neçə faiz rus türk dilində və ya Azərbaycan dilində. Bu məni maraqlandırır. İngilislər maraqlanırmı ki, Azərbaycan əhalisinin neçə faizi ingilis dili bilir? Almanlar maraqlanırmı ki, Azərbaycanda neçə adam alman dilində danışa bilir? Çinlilər maraqlanırmı ki, Azərbaycanda neçə adam, nəyə görə Rusiya bu qədər maraqlıdır Azərbaycanda əhali getdikcə daha çox rus dilində danışsın? Niyə? Və bu suala Azərbaycan iqtidarı çıxsın cavab versin, niyə? Dünyanın heç bir xalqı Azərbaycanı məcbur eləmir ki, sən tutaq ki, ingilis dilində danış, əhalinin yarısı alman dilində danışın, çin dilində danışın, hind dilində danışın, it dilində danışın, amma Rusiya təkid edir ki, mütləq əhalini rus dilində təhsil verir. Niyə? Və çox maraqlı ki, Azərbaycanda rus dilində təhsilin nəticələri Azərbaycan sektorunda təhsilindən 10 dəfə də aşağıdır. Yəni, uşaq mənimsəmə qabiliyyəti aşağıdır, beynəlxalq olimpiyadalarda rus sektorunu qutar uşaqla iştirak eləmir, Azərbaycan üzünü ağardan, dünyada Azərbaycanı başını ucu eləyən, bayrağını qaldıran elmi yarışlarında iştirak edən uşaqların hamısı Azərbaycan sektorunun uşaqlarıdır və Azərbaycan sektorunun uşaqları Azərbaycanda ən yüksək bal toplayan uşaqlardır. Niyə bu cürə əhalimizin böyük bir hissəsini biz kör edirik? Nə məqsəd var? Bu dil məsələsini mən çox istəyərdim ki, hökumət səmimi şəkildə çıxın desin ki, niyə biz dünya dili olan ingilis dilini bu qədər təbliğ eləmirik? Ərəb dilini 3 dənə dünya dili var, biləsiniz. İngilis dilidir, ərəb dilidir, bir də hindisində istifadə olunan o çin dilinin bir modifikasiyası odur. Rus dili dünya dili deyil, biləsən. Onda sual olunur. Dünyaya inteqrasiya eləmək istəyən Azərbaycan nəyə görə rus dilindən əhalinin təhsil almasını təşkil edir? Dünya dili olan ingilis dilində təhsil yox, ərəb dilində təhsil yox, ancaq rus dilində. Niyə? Sevda Rəhimova, Sərdar bəy, günah bizdədir. Putinə bu səlahiyyəti kim verib? Belə bir Putinə bu səlahiyyəti Azərbaycanda Rusiyanın maraqlarına xidmət edən, Rusiyanın hakimiyyətə vəzifəyə qoyduğu adamlar hansı ki, yerli demokratik qüvvələrə, istiqlalçı qüvvələrə divan tuturlar, seçkilərə buraxmırlar. Azərbaycanda Rusiyanın maraqlarını Ruslardan daha çox müdafiə edirlər. Bu həmişə belə olub. Sovet dövründə də belə olubdu. Lenin bir məşhur sözü vardı. Rus olmayanlar rus olmaqda şitirə çıxardılar. Azərbaycanlılar, rus olmayan azərbaycanlılar rus olmaqda bəlkə də rusların özündən də daha çox hətta Rusiyanın demokratları Azərbaycanda rusparəst qüvvələrdən daha çox Azərbaycanın müstəqilliyi və suverenliyində maraqlıdır. Azərbaycan cəmiyyətinin sağlamlaşmasından maraqlıdır. Nəinki Azərbaycanda Azərbaycanlı olub, amma Rusiyanın maraqlarını müdafiə edən adamlar. Bu bir farkdır, bunu gizlətməyə ehtiyac yoxdur. Xalqımızın başına gələn bu korrupsiya, bu qeyri-qanuni hərəkətlər, hakimiyyətin xalqdan uzaq düşməsi, xalqın hakimiyyətdən narazılığı yeganə səbəbi Rusiyanın Azərbaycanda çox ciddi təhsil imkanlarına malik olmaz. Özə cəmiyyətdə yox, yalnız hakimiyyətdə. Rusiyanın hakimiyyətdə heç bir dayağı yoxdur. Baxın, bir rəsoğu keçirir. Rəsoğu keçirən 79% Rusiya-Azərbaycan əlaqələrinin bu şəkildə qurulmasının əleyhinədir. Amma gedin hakimiyyətə rəsoğu keçirir, 100% hamısı Rusiyanın maraqlarını müdafiə edəcəklər. Çünki Rusiya onlara bu korrupsiya rejiminin saxlanmasında dəstək verir. Azərbaycanda bu siyasi modelin yaranması Rusiyanın bilavasitə təzyiqi altında və onun müdafiəsi altındadır. Ona görə hakimiyyətlə xalq əks istiqamətlər Azərbaycan xalqı başqa bir yerə özünü tutub, Azərbaycan hakimiyyəti özünü başqa yerə tutub. Azərbaycan xalqından sorsan deyəcək qardaşımız Pakistandır, qardaşımız Türkiyədir, bizə Avropa və Amerika istiqamətində inşaat lazımdır. Yəni, dünyanın ən müasir xalqları ilə dostluq edir. Biz nəyə görə
Rus təhkimçilik hüququ şuuruna malik olan bir xalqına yaxınlaşmalıyıq. Nəyə görə? Bu xalqın, bu dövlətin bizə qarşı bu günə qədər elədiyi vəhşiliklər və düşmənçiliklə bağlı hansısa bir tutaq ki, Rusiya tərəfindən üzrxahlıq eşitmişmi? Yox. Beynəlxalq Cinayət Məhkəməsi Putini canik həbs olunmasına bağlı qərar verib. Azərbaycan hakimiyyəti düzdür, Roma statusuna qoşulmur, amma Beynəlxalq Cinayət Məhkəməsinin cinayətkar adlı, cinayətkar kimi tanıdığı bir adamı və həqiqətən də 1 milyona yaxın Ukraynanın ölümünə səbəb olan, yarım milyondan artıq Rusun ölümünə səbəb olan ağılsız beynəlxalq hüquqa zidd bir müharibəni başladan bir adamı Azərbaycanda qarşılamaq, ondan ayı nə bilim, strateji, müttəfiqi, dostluq, bu kimi dünyaya mesajlar vermək Azərbaycan xalqının və dövlətin maraqlarına nə dərəcədə uyğundur? Biz bunları düşünməliyik. Gün bu gün deyil, sabah hər bir adam attığı adımdan bağlı cavab edir, cavab taşıyacaq. Özləri deyir ki, durmadan, Azərbaycan iqtidarı deyir ki, Amerika durmadan Ermənistanda güclənir. Ermənistan qısa müddətdə Qafqazda İsrailin rolunu oynayacaq. Necə ki, İsrail Ərəb dünyasını nəzərdə saxlamaq üçün Qərbin və Amerikanın əlində bir silahdır. Vaxt gələcək ki, Ermənistan Qafqazda, Türk xalqlarında o cümlədən nəzərdə saxlamaq üçün Qərbin və Amerikanın əlində olacaq. Bunun meydana çıxması günahı Azərbaycan iqtidarının yanlış siyasətindir. Bunlar elə bilir ki, Amerika boynunu uzatmaq, Qərbi söymək, təhqir eləmək, gedib Rusiyanın yanında durmaq Azərbaycana nəsə xoşbəxt bir gələcək vəd edir. Bugün 44 günlük müharibədə əldə etdiyimiz nailiyyətlər sabah baxacaqsa ki, bir-bir əlimizdən çıxacaqdır. Qoy Amerika indi müəyyən mənada Rusiyanı gümrüdən də çıxaracaq, qovacaq çıxaracaq. Amma biz baxacaq ki, Qafqazda kimdir həlledici dövlət? Azərbaycan böyük bir sürətlə Qafqazda gedən proseslərdə özünün nüfuzunu itirir bu Rusiya ilə əlaqələrinə görə. Bunu axı başa düşmək çətin deyil axı, sən bütün dünyanın cinayətkar kimi tanıdığı, sanksiyalar tətbiq elədiyi, mütərəqqi dünyanın üz döndərdiyi bir dövlətlə gedibsə, niyə Putin güclü olan vaxtı, Rusiya güclü olan vaxtı Azərbaycanı qardaş deyilmirdi, Ermənistana qardaş deyildi, 44 günlük müharibədə Putinin strateji müttəfiqi burada Ermənistan idi, qırmızı xətti Ermənistan idi, indi nə oldu, indi oldu Azərbaycan? Ermənilər Rusiyadan imtina eləyəndən sonra, korrupsiyadan imtina eləyəndən sonra, seçki saxtakarlığından imtina eləyəndən sonra birdən-birə Rusiya baxdı ki, artıq Ermənistan cəmiyyətinin Rusiya ilə bağlayan heç bir sosial bağ yoxdur. Amma Azərbaycanda bu bağlar var, korrupsiya var, qeyri-qanlı seçkilər var və s. və s. Döndü olan Azərbaycan dostu və siz doğrudan mı inanırsınız ki, səmimi şəkildə Rusiya Azərbaycanla dostluq eləyə? Axı, elə bu bir faktor özü göstərir ki, Putin ardıcıl olaraq Azərbaycan xalqını Rusiyanın təsirinə salmaq istiqamətində bir siyasət aparır. Azərbaycana təzyiq edir. Azərbaycana çox təsir ki, bu təzyiqin qabağına çıxar. Baxın, ermənilər Rus əskərini çıxardır. Biz məktəblərdə Rus dilini çıxarda bilmirik. Əksinə, Rus dilini soxuşduruq məktəblərimizə, uşaqlarımızın beyninə. Baxın, ermənilərlə bizim nə dərəcədə fərqimiz var. Götürək Gürcüstanı. Gürcüstanda da Rus pərəst qüvvələr var. Baxın, Gürcüstanda Rus dilində Azərbaycanda kim bir siyasət aparılır. Nəyə görə mən başım çıxmır? Putin və Azərbaycan iqtidarı dil məsələsini yalnız Azərbaycan bu şəkildə qoyublar. Rus dili məsələsini. Gürcüstanda belə qoyulmuyub, Ermənistanda qoyulmuyub. Ortaysa Respublikada belə şey yox.